LGBT üzvlərinə ölüm arzulamaqla məşhurlaşan blogger Sevinç Hüseynova ilk dəfə sevgilisi ilə fotosunu paylaşıb və ayrılmadıqlarını bildirib. Axirətdəki yerimi bilirəm, amma mənim bu yeri üzündəki cənnətim sənsən. Doğum günüm mübarək, gələcək nəvələrimin babası. Bu o deməkdir ki, baba olana dək başının ətini yiyəcəm. Bilirəm, oğlan sizin qızınıza yaraşmır, amma onu verənə şükür. Üzün göstərməyəndə dedilər ki, oğlan yağın yaşlıdır, yəqin evlidir, eybəcərdi, 35 yaşı var, subaydı, mənim zövqüm ortadadır, indi gedin dincəlin, qurtlu soğulcan yığını.